Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Komşusunu öldürmekte təksirli bilinerek 9 il 6 ay müddetine azadlıqdan məhrum edilmiş meyxanacı Rəşad Dağlı apellyasiya şikayeti vermek hüququndan istifadə etməyib. Oxu24.com Qafqaz info istinadən bildirir ki, bugünə qədər nə Rəşad Dağlı və vəkili, nə prokuror, nə də zərər çəkmiş şəxsin hüququ varisi apellyasiya şikayeti verib. Meyxanacıya İttiham olunduğu maddelerde nəzərdə tutulan en aşağı sanksiya həddində həbs cəzası təyin edilib. Görünür, Rəşad Dağlı hökmdən razı qalıb. Bu səbəbdən yenidən hakim qarşısına çıxmaq istəməyib. Qanunvericiliyə görə tərəflər bundan sonra apellyasiya şikayəti vermək istəsələr, müddətin bərpa edilməsi üçün əsaslı səbəblə məhkəməyə müraciət etməlidirlər. Qeyd edək ki, dövlət ittihamçısı vəkil və zərər çəkmiş tərəf hökm elan olunduğu təqsirləndirilən şəxs isə hökmün surətini aldığı vaxtdan 20 gün müddətinə şikayət verə bilər. Bu müddət başa çatdıqdan sonra hökm qanunu qüvvəyə minir. Təqsirləndirilən şəxs məhkum kimi cəza çəkmə müəssisəsinə köçürülür. Qeyd edək ki, Rəşad Dağlı Bakı Ağır Cinayətlər Məhkəməsinin 28 iyul tarixli hökmü ilə 9 il 6 ay azadlıqdan məhrum edilir.